1989-cu il sentyabr ayının 23-də Azərbaycan dili, Azərbaycan Respublikasının dövlət dili elan olundu. Və əlbəttə ki, dilimizə təsir edən amillərdən biri də bizim təhsilimizdir. Təhsilimizi elə körpəlikdən övladlarımıza elə təhsil mərkəzlərində almalıyıq ki, daha sonra bizim biliyimiz, savadımız yalnız və yalnız vətənimiz və dövlətimiz üçün gərəkli olsun. Bax, elə bu baxımdan mənim dəyərli dostlarım da var ki, Alfa Tədris Mərkəzi bugün sizə onları böyük bir qürur və fəxarət hissi ilə günü bugün Azərbaycan dilinin yarandığı və əlbəttə ki, Azərbaycan Respublikasının dövlət dili elan olunduğu günü sizə təqdim etmək istəyirəm. Odur ki, gəlin bərabər Alfa Tədris Mərkəzi ilə bağlı özəl bir çarxımız var, izləyək. Daha sonra ardından bütün suallarımızı, əminəm ki, sizin də suallarınızı cavablandırmağa çalışacağıq. Alfa Tədris Mərkəzi ali məktəblərə hazırlaşan şagirdlər və abituriyentləri 2017-2018-ci tədris ili üçün hazırlığa dəvət edir. Bu ildən etibarən kursumuzda 8, 9, 10-cu sinif şagirdləri qəbul və buraxılış imtahanlarına kurikulum əsasında 11-ci siniflər və məzunlar əvvəlki sistem əsasında hazırlaşacaq. Hal-hazırda qeydiyyatdan keçənlərə 15% endirim edilir. Məzunların aylıq ödənişi 140 AZ-dir. Və əlbəttə ki, Alfa Tədris Mərkəzindən gələn qonaqlarımız da var ki, sizə böyük bir məmnuniyyətlə təqdim etmək istəyirəm. Alfa Tədris Mərkəzinin Xırdalan filialının müdiri Rizvan bəy Məmmədov, xoş gəlib, səfa gətirmişsiniz. Və eyni zamanda müdir müavini Fidan xanım Şəmsiyeva da bizimlə bərabərdir. Siz də xoş gəlmisiniz. Bugün Alfa Tədris Mərkəzinin yetirmələri də bizimlə bərabərdir. Fidan xanım, tanış edin bizi balaca körpələrimizlə. Bizim mental aritmetika hazırlığının tələbələridir Süleymanov Tofiq və Məmmədəliyeva Zibeydə. Birazdan artıq onların biliyini və savadını elə biz də yoxlayacağıq. Görək ki, bizim balalarımız Alfa Tədris Mərkəzində olduğu müddət ərzində hansı bilik və savadları yiyələniblər. Amma buna qədər isə istəyirəm ki, Alfa Tədris Mərkəzində fəaliyyət göstərən sahələr haqqında sizi məlumatlandıraq və bu baxımdan da Fidan xanım, siz mənə yardımcı olacaqsınız. Bildiyiniz kimi artıq 5 ilə yaxındır ki, Alfa Tədris Mərkəzi fəaliyyət göstərir. Fəaliyyət sahələrimiz olduqca genişdir və 4 filial üzrə fəaliyyət göstəririk. Nərmanlıq filialı, İnşaatçılar filialı, Xırdalan filialı və Biləcəri filialı. Hazırlıq sahələrimiz məktəbə qədərdən tutmuş mental aritmetika, abituriyent hazırlığı, xarici dillər, müəllimlərin təhsil nazirliyinə işə qəbulu, texnikumlara hazırlıq, magistratura hazırlığı və s. kimi sahələr mövcuddur. Biz bugün sizə mental aritmetika və məktəbə qədər hazırlığı haqqında ətraflı məlumat verəcəyik. Əvvəllər məktəbə qədər hazırlıq körpələrimizin ta lazım olan vaxtdan hazırlığı deməkdir. Lakin nədənsə bir çox valideynlər düşünür ki, evladımı nəyə görə məktəbə hazırlıq proqramlarına qoyum, məktəbə gedəcək, onsuz da öyrənəcək. Amma ona qədər uşaqlarımız artıq hazır olmalıdır. Ən azı çətinliklərlə qarşılaşan zaman onun həlli yollarını özü tapmağı bacarsın. Bu baxımdan məktəbə qədər hazırlığın nə qədər önəmli olduğunu evladlarımızın həyatında düşünürəm. Rizvan bəy mənə yardımcı olaraq valideynlərimizə mütləq olaraq bir siqnal ötürəcək. Əlbəttə, biz düşünsək ki, uşaqlarımız hamısı bir açacaq gələcəyin fidanlarıdır, gülləridir. Biz onları zamanında kəşf etməliyik. O tumurcuqların açması üçün lazım olan imkan şəraiti təmin etməliyik. Bu baxımdan 4-5-6 yaşlı uşaqların məktəbə qədər hazırlığa müraciət eləməsi tam uyğun olardı. Və bu baxımdan Rizvan bəy, dərs proqramları artıq tətbiq olunmalıdır. Yəni ki, hər yaş dövrünə uyğun öz proqramı olacaq. Evet. Bu proqramların bəs tərtib olunması zamanı nəyə diqqət yetiririk? Uşaqlarımızın dediyimiz kimi psixi və fiziki sağlamlığını da nəzərə alaraqdan dərs proqramlarımız tamamilə liseylərə, gimnaziyalara, özəl məktəblərə qəbul proqramı əsasında tədris olunur bizim dərs proqramımız. Həftənin 3 günü və 3 saat olmaq şərti ilə, hansı ki, burada biz ana dili, oxu, yazı, riyaziyyat, məntiq, ətraf aləmlə tanışlıq, rəsim kimi bir çox zəngin və geniş dərs proqramını tətbiq edirik. Və bu baxımdan Alfa Tədris Mərkəzinin bir özəl üstünlüyü də var ki, bir çox təhsil mərkəzlərində rus ixtisası üzrə, yəni rus dili üzrə müəllimlərin çox azlıq təşkil edir və yaxud da ümumiyyətlə olmamasıdır. Amma Alfa Tədris Mərkəzində bu problem yoxdur, çünki həm Azərbaycan, həm də rus bölməsi üzrə məktəb hazırlıq proqramlarının tam tərtib olunub. Elə mən özüm bir nümunəvi valideynlərdən biri, övladım, kiçik övladım, 4 yaşında övladımı artıq Alfa Tədris Mərkəzində rus ixtisası üzrə rus bölməsində məktəb hazırlıq proqramının dərslərinə start vermişəm.
gələcəm. Artıq bir aydan çoxdur yox, Fidan xanım, məşğul oluruq biz. Elə düşünürəm ki, sizi də tanış etmək istəyirəm. Çünki mən şəxsən inşaatçılar filialına gedirəm dərsə, evimə yaxındır. Amma sizdə yaxın olan ərazilər var ki, inşaatçılar filialı ola bilər, Nərimanov ola bilər. Metroya çox yaxın yerlərdədir. Hətta metronun çıxan kimi düz Alfa Tədris Mərkəzi qarşınızda olur. Eyni zamanda Xırdalanda və əlbəttə ki, Biləcəridə. Amma bu günləri sizi inşaatçılar filialına tanış etmək istəyirəm. Elə mənim övladımın tədris aldığı məkanda. Gəlin bərabər izləyək, məkanla tanış olaq. Əlbəttə ki, çalışacaq ki, növbəti efirlərimizdə də ardıcıl olaraq sizi Alfa Tədris Mərkəzinin digər filialları ilə də yaxından tanış edək. Bəli, yeni tədris ilinə zəng çalındı. Bütün uşaqlar biri evinə üst tutur. Yeni tədris ili ilə birgə Alfa Tədris Mərkəzində endirimli qeydiyyat başladı. Burada ən keyfiyyətli təhsil xidməti. Valideyn nəzarəti paneli xidməti ilə innovativ tədris sistemini Alfa Tədris Mərkəzi sizə təqdim edir. Lakin bugün filiallarımız və məktəbə qədər hazırlıq proqramı ilə yaxından tanış olacaqsınız. Nəzərinizi çatdırmaq istəyirəm ki, Alfa Tədris Mərkəzi artıq 5 ildir ki, fəaliyyət göstərir. 4 filialımız var. Filiallarımız isə inşaatçılar, Nərimanov, Xırdalan və Biləcəridə yerləşir. Və əlbəttə ki, elə mən də Alfa Tədris Mərkəzinə müraciət edərək 2 övladımın məktəbi hazırlıq proqramı ilə yaxından tanış olmağa və əlbəttə ki, tədris almağa qoydum. Ümid edirəm ki, siz də bəyənəcəksiniz. Belə hal-hazırda sizi məktəbi hazırlıq və xüsusilə tədris proqramı ilə yaxından tanış etmək istəyirəm. Başlayaq. 3-4 yaş arası körpələrinizi Alfa Uşaq Bağçasına rahatlıqla əmanət edə bilərsiniz. Burada uşaqlar Azərbaycan və Rus dilində riyaziyyat və məntiq fənləri ilə məntiqi inkişafı üçün xüsusi proqramla əylənərək tədris alacaqlar. Dil biliklərini artırmaq üçün hazırlanmış ən son proqramlarla ingilis və rus dilini düzgün şəkildə mənimsəyəcəklər. Sürətdə oxu və etüd dərsləri ilə sizin balacanız yaşlılarından birikləri ilə seçiləcək. Körpələriniz bir neçə yaş böyüdükdən sonra isə 5-6 yaş uşaqlar üçün məktəbə qədər hazırlıq kursları onları biri evinə düzgün şəkildə hazırlayacaq. Tədris mərkəzində bizim peşəkar müəllim heyəti əminəm ki, sizin də diqqətinizi cəlb edəcək. Məktəbə hazırlıqdan söhbət düşmüşkən elə yaralı yerimdən biri də odur. 5-6 yaşlı uşaqlar üçün Alfa Tədris mərkəzində ana dilim, oxu, yazı, riyaziyyat, məntiq, xarici dil, həyat bilgisi, mental aritmetik, şahmat və oyun saatları kimi zəngin və həqiqətən də çox geniş bir tədris proqramı var. Və əminəm ki, elə siz də dəyərli valideynlərimizə öz evladlarınızı Alfa Tədris mərkəzinə etibar edəcəksiniz. Övladlarınızın təhsilinə etibar edəcək tək məkan Alfa Tədris Mərkəzidir. Bunu təkcə mən yox, həm də bizim Fira Cəlilovada deyir. Əgər təhsilin öndə gedən məkandan biri varsa, o da Alfa Tədrisdir. Biz indi hal-hazırda izləyən valideynlərimiz də məlumatlı olsun ki, bu dəqiqə, bu gün ərzində Alfa Tədris Mərkəzindən qeydiyyatdan keçib Oyan Azərbaycanı biz Xəzər Media Mərkəzinin adına versə sizə 20%-lik indirim şamil olunacaq günü bugün, elə deyilmi? Növbəti indirim kampaniyaları haqqında mən istəyirəm ki, Fidan xanım, siz də ətraflı məlumat verəsiniz. Hal-hazırda sizin də qeyd etdiyiniz kimi 20%-lik indirim kampaniyamız var. Çox vaxt valideynlər narazı qalırdılar ki, veriliş getdi, proqram ərzində əlaqə saxlayanlara 20% indirim şamil olunurdu hər zaman. Bu dəfə sırf Oyan Azərbaycana baxan valideynlərimiz gün ərzində, yəni saat 7-yə qədər bizdə iş saati olacaq, saat 7-yə qədər əlaqə saxlayıb Oyan Azərbaycan vasitəsilə kampaniyanı görən bütün valideynlərimizə mental aritmetika və məktəbə qədər hazırlıq üzrə 20% endirimimiz olacaqdır. Amma sizə balaca bir özəl xəbərim də var. Belə ki, Oyan Azərbaycan qalsın bir kənara. Həftə içi 5 gün saat 18:00-dan 20:00-a qədər Xəzər 103 FM dalğasında və eyni zamanda My Video TV-dən də bizi izləyərək Danışır Xəzər proqramını izləyənlər gün ərzində paylaşdığımız bir sualımız var ki, Xəzər 103 FM Instagram sosial rəsmi şəbəkəmizdə o sualı cavablandırana isə Alfa Tədris Mərkəzindən 25%-lik indirim kuponu verilir. Bu xidməti isə siz yalnız Danışır Xəzərdən Xəzər 103 FM-in səhifəsini Instagramda izləməklə əldə edə bilərsiniz və əlbəttə verilişimizi dinləyərək və My Video TV-dən izləyərək bu şansı əldən qaçırmamağı sizə həftə içi 5 gün tövsiyə edirəm. Amma Oyan Azərbaycan qalsın öz yerində və mental aritmetika deyən zaman nə deməkdir? Şəxsən mənim özümdə düşünürdüm ki, yəqin riyazi məşqlər
məsələdir. Amma daha sonra öyrəndim ki, siz mə bu adi riyazi hesablama deyil. Bu daha dərin bir elmdir ki, bu haqda Fidan xanım daha da ətraflı valideynlərimizi məlumatlandıraq və nə üçün mental aritmetika bizim övladlarımıza həqiqətən də bütün fənlərdən öndə gərəklidir. Öncə istəyirəm qeyd edim, Azərbaycana mental aritmetikanı gətirən ilk olan kurslardan da biri Alfa Tədris Mərkəzidir. Artıq 5 ildir bizdə mental aritmetika hazırlıqları davam edir. Müəllimlərimiz peşəkar ixtisasını ala bilən müəllimlərdir və eyni zamanda Türkiyədə təhsil almış, Azərbaycanda mental aritmetikanın təlimlərinə qatılmış olan müəllimlərimizdir. Mental aritmetikanın Alfa Tədris Mərkəzindəki proqramı həftədə 2 dəfə olmaqla 1 saat yarım davam edir və hal-hazırda bizim kampaniyaya əsasən mental aritmetikaya qeydiyyatdan keçənlərə ingilis dili həftədə bir dəfə ingilis dili hazırlığı əlavə olaraq tədris olunacaqdır. Mental aritmetikaya övladlarımızın qəbulu 4-15 yaş aralığıdır. Niyə 15 yaşa qədərdir? Çünki artıq 15 yaşdan yuxarı tələbələrimizdə, şagirdlərimizdə artıq beyinlərində müəyyən bir hesablama metodu formalaşır ki, bu zaman onlar artıq mental aritmetikanı öyrənə bilməyəcəklər. Ona görə 5-14 yaş aralığın 4-15 yaş aralığında olan övladlarımız qatıla bilərlər. Mental aritmetikanın özünün xüsusi kitabları vardır ki, 4 kitab və 1 abaküsdən ibarətdir. Yəni, proqram zamanı sadəcə bu kitablardan istifadə olunacaqdır. İki hissədən ibarətdir proqramımız. Birinci mərhələ toplama çıxma mərhələsidir. İkinci mərhələmiz isə vurma bölmə mərhələsidir. Artıq övladlarımız birinci mərhələni bitirəndə sürətli bir şəkildə 2 rəqəmli, 3 rəqəmli ədədlərin toplanmasını artıq hesablaya biləcəklər və istədiyimiz ibeydənin bir yoxlayaq 2 rəqəmli ədədləri hesablamasını. Buyurun, Fidan xanım, nümayiş elətdirə görə ki, Zibeydəmiz mental aritmetik dərslərdən necə istifadə edir və necə yararlanır? Zibeydəmiz hesablayacaq, bax, bir-bir rəqəmlər gəlir, hesablayıb, sonda nəticəni bizə deməlidir. Cavab? 143. Cavabı da səsləndirir. Afərin sənə, Zibeydə. Təşəkkür edirəm, Zibeydə. Və deyirəm ki, bəlkə bizim balaca balamız da elə gəlmişkən, balamıza, Tofiq. Buyur, Tofiq əlbəttə ki, rəqəmlərə baxacaq və rəqəmləri toplayaraq artıq nəticəsini bizə deyəcək. Cavab? 626. 626, halal olsun. Afərin sənə, Tofiq. Gəl əyləşkinən və deyirəm ki, uşaqlarım, inşallah bugün sabah mənim də evladım bax, bu cür nəticəni əldə edəndən sonra artıq onu da çıxarıb efirdə sizə nümayiş elətdirmək üçün böyük bir qürur, fəxarət hissi duyacağım. Çünki əminəm ki, sizin valideynlər bizi izləyirlər və hal-hazırda deyirlər ki, bax, bu mənim balamdır. Nəyə də görə siz, dəyərli valideynlərimiz, bax, bu cür evladların valideynləri sırasında olmayasınız. Evladlarınızı nəyə görə indidən günü bugün Alfa Tədris Mərkəzinə yazdıraraq 20% indirimdən yararlanmayasınız. Bu şansı sizə biz bugün veririk. Əvvəl sonda da istəyirəm ki, bizim dəyərli Rizvan bəy, siz də bizə Biləcəri filialında olan fəaliyyət göstərən bağça haqqında da qısaca bir məlumat verəsiniz. Çünki Biləcəridə olan izləyicilərimiz də varsa artıq məlumatlı olsunlar. Biləcəri filialımızda sırf aşağı yaş qrupuna xitab olunan imkan və şəraitimiz, komfortumuz daha üst səviyyədədir. Belə ki, bağça, məktəbə qədər sürətli oxu, etüd dərsləri, xarici dil hazırlığı və digər xidmətlərimiz burada fəaliyyət göstərir. Həmçinin bağça tipli məktəbə qədər hazırlığımız, 3 günlük hazırlığımız, 5 günlük hazırlığımız, yarım günlük, tam günlük bağça tipli hazırlığımız mövcuddur. Bu imkan və şəraitlə daha yaxından tanış olmaq üçün filialımızla əlaqə saxlayıb, tam yerində əminliklə razı qala bilərsiniz. Görünür, sizin filialla təkcə siz özünüz deyil, eyni zamanda bizim dəyərli dostumuzla tanış olmaq istəyir. Amma bu tanışlığımız əlbəttə ki, özəl olaraq Fidan xanım üçün gəlib. Təşəkkür edirəm, dəyərli dostum, Ulduz 9111 xidmətimizi, artıq maşımızı yola salaq getsin. Bu güllər isə sizədir, Fidan xanım. Sizə böyük təşəkkür edirəm, dəyərli valideynlərimiz. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu günləri bizim qonağımız Alfa Tədris Mərkəzi idi və Alfa Tədris Mərkəzində siz evladlarınızın hazırlığında iştirak edərək və xüsusilə 20% indirimlə yararlanmaq istəyirsinizsə, onda günü bugün bizim dəyərli dostlarımıza müraciət edin. Alfa Tədris Mərkəzi ali məktəblərə hazırlaşan şagirdlər və abituriyentləri 2017-2018-ci tədris ili üçün hazırlığa dəvət edir. Bu ildən etibarən kursumuzda 8, 9, 10-cu sinif şagirdləri qəbul və buraxılış imtahanlarına kurikulum əsasında 11-ci siniflər və məzunlar əvvəlki sistem əsasında hazırlaşacaq. Hal-hazırda qeydiyyatdan keçənlərə 15% endirim edilir. Məzunların aylıq ödənişi 140 AZD-dir.